Qarabağ və Zəngəzur destinasiyası ilə bağlı həm strategiyamız, həm də konsepsiyamız var. Bunu Azərbaycan Turizm Bürosuna Milli Akreditasiya Mərkəzi tərəfindən bələdçilərin sertifikatlaşdırılması hüququnu verən akreditasiya attestatının təqdim olunması mərasimi zamanı Dövlət Turizm Agentliyinin mətbuat katibi Kənan Quluzadə deyib. Onun sözlərinə görə, strategiya və konsepsiyada əsas yanaşma turizm marşrutu və məhsullarının yaradılmasıdır. Məsəl üçün Kəlbəcəri götürəndə bu bütün ənənəvi növlərdən başqa həm sağlamlıq, həm ə, qış turizmidir ki, daha çox diqqət yetiriləcəyə ora. Şəhərda tədbirlər festival, məsəl üçün Ağdamda ə, qara turizm yanaqə çılpaq işğalın nəticələrin müharibənin nəticələrini saxlayaraq nümayiş etdirilməsidir. İşgüzar turizmidir Qarabağ bölgəsinin ən ə, iri şəhəri olacaq. Ə, məsəl üçün Tuğdur, Hadruddur. Biz hal-hazırda onları ümumi Qafqaz şərab marşrutlarına salırıq. Suqovşanla Naftalanın ə, vahid klasterinin yaradılması məsələsidir. Yaxın bir 4 ildə biz gözləyirik ki, daxili və xarici turistləri nəzərə alaraq Qarabağa təxminən 1 milyon insan səfər edəcək. Daha sonra turizm bələdçilərinin sertifikatlaşdırılması üçün nəzərdə tutulan məbləğ açıqlanıb. Azərbaycan Turizm Bələdçiləri Assosiasiyasının baş katibi Tural Musayev bildirib ki, hazırda bu məbləğ 200-500 manat arasında nəzərdə tutulub. İnshallah bu tətbiqi haqqında biz fikirləşirik, amma hal-hazırda layihə yazılır. Yəni niyə görə? Burada biz nəzərə almalıyıq ki, biz istəyərdik ki, ümumi bu sertifikasiya gələcəkdə bölgə-bölyə üzrə getsin. Ki bizim rayonlarda da olan turizm bələdçiləri var. Hətta Azərbaycan Turizm Bələdçilərinin Assosiasiyasının üzvlüyüdür. Biz orada təlimlər keçirik. İndi yanə qədər 7 dənə regionlarda təlim keçmişik təlimdən də demək olar imtahan nəticəsi nəticəsində bir 30 nəfərdən 20 nəfər müsbət keçdi. Qeyd edək ki, bu gün Azərbaycan Turizm Bürosuna Milli Akreditasiya Mərkəzi tərəfindən bələdçilərin sertifikatlaşdırılması hüququnu verən akreditasiya attestatının təqdim olunması mərasimi keçirilib. Tədbirdə Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev Azərbaycanda ilk dəfə olaraq turizm bələdçilərinin milli sertifikatlaşdırılması prosesinə start verildiyini qeyd edib. Sözü gedən sertifikat 3 il müddətinə verilir. Müddət bitdikdə təkrar sertifikatlaşdırma aparılacaq. İşingiz Ağazadə, Ceyhun Mustafaev, İqrar Əvazov, Apa TV